Və parlament seçkilərində biz Qarabağ təşkilatının sədri olaraq mən də iştirak elədim. Qarabağ təşkilatının nümayəndələri Gəray Əsədov Bərdədə iştirak elədi, Ziya Mahmudov Tərtərdə iştirak elədi, Mehriban Abdullayeva Bakı şəhərində Yasamal rayonu ərazisində iştirak elədi, Xatirə Rəhimli Ağsu rayonu ərazisində iştirak elədi. Yəni, bax, hər yerdə də bu seçkilərlə bağlı çox təəssüf ki, məyus edici xəbərlər, nəticələr gəldi ortaya. Buna mən münasibət bildirməyə bilmərəm. Çox təəssüf edirik məsələyə ki, çox böyük ümidlər var idi parlament seçkilərinin keçirilməsi ilə bağlı. Mən çıxışımın əvvəlində də qeyd elədim ki, bu adi bir parlament seçkiləri deyildi. Bu birincisi ona görə önəmli idi ki, cəmiyyətdə bir ümid yaranmışdı. Cəmiyyətdə bir deyək ki, canlanma, fəallaşma var idi. İnam yaranmışdı ki, parlament seçkiləri düzgün keçiriləcəkdi. Yəni bu baxımdan hesab edirəm ki, insanların ümidləri qırıldı. Böyük əksəriyyət hesabı ilə dairələrin demək olar ki, hamısında bəzi istisnalar olmaqla çox böyük geniş saxtakarlıqlara, deyək ki, təziklərə, qanuna zidd hərəkətlərə, pozuntulara yol verildi. Çox təəssüf ki, belə oldu. Yəni, bax, bu baxımdan biz buna yanaşırıq ki, insanlarda ümid yaranmışdı. Bu cəmiyyətimizin xeyrinə idi bu ümidin yaranması. Cəmiyyətin, vətəndaşların fəallaşması dövlətin xeyrinədir. Dövlətin möhkəmlənməsinə, güclənməsinə təşrif və passiv sürü şəklində olan əhalinin dövləti uzun müddət yaşaya bilməz. O dövlətlər inkişaf edir ki, onun fəallı vətəndaşları, cəmiyyəti üzvləri fəaldırlar, vətəndaş mövqeyi ortaya qoyurlar, düzgün mövqeydən çıxış edirlər, dövlətin siyasətini düşünərək ağılla, məntiqlə müdafiə edirlər. Sürünün müdafiə elədiyi dövlət o dövlət deyil. Onda dağılması da çox ali bir vaxtın işidir. Ona görə də bax, bu baxımdan ümidlə yanaşırdıq ki, istəyərdik ki, parlament seçkiləri düzgün keçirilsin. Bu baxımdan biz diqqətlə yanaşırdıq. İndi bugün də ona görə məsələyə xüsusi yer ayırırıq. Digər tərəfdən düzgün formalaşmış parlament, döyüşkən parlament Qarabağın azadlığı üçün çox böyük işlər görə bilərdi. İndiyənə qədər parlamentlərdə 2001-ci ildən bu tərəfə bir dəfə də olsun Qarabağ məsələsi müzakirə olunmamışdı, olunmuyubdu. Və bu parlament, bu necə ola bilər ki, bu parlament, necə buna biz dəyər verə bilərik? Bu indi seçilən parlament ümumiyyətlə Qarabağ məsələsini yaxına qoymayacaqlar. Yəni, bax, bu baxımdan hesab edirik ki, parlament bu məsələyə görə diqqətimiz deyildi. Digər tərəfdən, parlament dövlət sisteminin bir hissəsidir, ən vacib hissəsidir bəlkə. Ona görə də dövlət qurumlarının düzgün formalaşması baxımından bu məsələni biz deyirdik. Çox təəssüf ki, burada da istədiyimiz nəticə olmadı və erməninin tərəfinə işlədi. Yəni, sanki bu seçkilər ki, ermənilər və yaxud da ermənilərin maraqlarına uyğun keçirirdilər. Belə bir parlament seçkiləri keçirməndə ermənilərin əli güclənəcəkdir. Ermənilər üstümüzə gələcəkdir beynəlxalq təşkilatlarda. Beynəlxalq təşkilatların bizim haqqımızda rəyi mənfi olacaqdır. Yəni, bunu gələn insanlar düşünəydilər. Və ona görə də elə bir əvvəldən, orada sonda demək istəyirəm, amma əvvəldən elə mən bunu demək istəyirəm ki, bu parlament yaşamamalıdır, parlament buraxılmalıdır. Bu, böyük əksəriyyətin fikridir. Hər kəs böyük bir, deyək ki, məyusluqla bu məsələyə yanaşır. Gözünüzün qarşısında oldu ki, filan kəslər burada at çəkib onları şərəfləndirmək istəmirəm. Şərəfsiz şərəfləndirmək mümkün deyil, amma istəmirəm mən ona. Bu dava ilə, qırğınla insanların üzünə tüpürürdülər, üzü istəyirəm. Bunlar gəlib təzə oturdular parlamentin, nə cür oturdular, nədir, kimin maraqlarına xidmət edir? Kim də onu gəlib orada oturmağını parlamentə nə verəcəkdir? Nə verəcəkdir üzü tüpür cəhli adamlar ki, siz onları gəlib oturdunuz orada? Yəni, onun görə də bu çox bir mənfi bir hal oldu, çox mənfi bir proses oldu. Yəni, söhbət ondan gedir ki, münasibətlər parlamentdə, yəni pozuntularla bağlı, mənim namizəd olduğum dairədə də çox pozuntular baş verdi, qeyri-obyektiv seçkilər keçirildi. Çox təəssüf edirəm, mən çox təəssüf edirəm ki, və həmin dairədə, mənim namizədliyim olan dairədə, ümumiyyətlə Qarabağ təşkilatının nümayəndəsi olan dairədən Qarabağ təşkilatının nümayəndələrinə xüsusi bir diqqət yetirilməli idi. İstər tutaq ki, Bərdədə Gərabə çox fəal şəkildə kampaniya apardı və çoxlu sayda tərəfdarları vardı. Zorla gəlib orada kimisə yalanla palanla seçməyə, kimə xidmət edir, nə üçün seçilməlidir? Gərabə Qarabağ döyücüsüdür. Qarabağda vuruşubdur. Qarabağ üçün canlı verməyə hazır olan bir insandır. Bugünləri Qarabağ təşkilatının sədridir Bərdədə. Müharibədə batalyon komandiri olubdur. Ən ağır mövqelərdə çıxış edibdir. 1994-cü ilin dekabr-yanvar ayında çox ağır təhlükəli Kəlbəcər əməliyyatında batalyon komandiri kimi iştirak edibdir. Yəni, bu insan parlamentdə oturub Qarabağ sözünü deməsinə ehtiyac yoxdur.
nə üçün onu qarşısı kəsildi? Tərtərdə geniş şəkildə Qarabağda təşkilatının nümayəndəsi Ziya Mahmudov təbliğat apardı. 400-500 nəfərin iştirakı ilə toplantılar keçirdi orada. Hamı cəmaat bir nəfər kimi onu müdafiə edirdi Tərtərdə. Heç kəs orada onun rəqibini müdafiə eləmirdi. Niyə onu zorla qeyri-qanuni gətirdilər parlamentə oturdular? Kimə lazımdı o? Bu canlı meyitlər kimə lazımdır? Canlı meyitlərdən ibarət parlament kimə lazımdır? Düzün demək lazımdır sözün. Azərbaycanın rəhbərliyi, prezidenti, birinci vitse prezidenti bu məsələlərlə bağlı əgər məlumatları yoxdursa biz məlumatı çatdırırıq buradan canlı efirdə. Mən çatdırıram ki, bu parlament haqqında insanların düşüncəsi həddindən artıq mənfidir. Böyük, balacadan böyüyə qədər hər kəs deyir ki, çox eybəcər bir parlament formalaşdı. Canlı meyitlərdən ibarət bir parlament formalaşdırıldı. 10-15 nəfər gənc deyirsiniz, o gənclərin özü də gənc yaltaqlar sinifi dolar. Gənc saxtakarlar sinifi dolları gətirmiş sonra. Çünki saxta yollar özü də bilir ki, heç kəsin tanımadığı bir adamı aparıb hansısa bir dairədən verilir, gəncdə heç kəsin tanımır. Nəcə seçildi o? Heç kəs tanımır onu, kimsə verdi ona. Deməli, bu adam gəncdir deyən bunu səs vermədən, səs almadan seçirdik, oturdursunuz oradakı bu gənc qadırdır, millətə istəyəcək, işləməyəcək o millət. Çünki elə buradan əyri bitirdi o. Saxtakarından düşdü parlamentə. O qurur yaşlıları hamısını döyüb qovurdular seçkilərdən. Onlar gəlib burada tutmağın nə mənası vardır ki? Yəni ona görə də Azərbaycanın rəhbərliyi, dövlət rəhbərliyi bu məsələ ilə bağlı düşünməlidir, qərarın verməlidir. O parlament elə parlament olmalıdır ki, dövlətçiliyə xidmət eləməlidir. Dövlətçiliyə xidmət edən parlament eyni zamanda dövlət rəhbərinə xidmət edir. Yaltaqlardan, riyakarlardan, saxtakarlardan ibarət parlament kimə lazımdır? O yerdə yenə deyirəm ki, bir neçə istisna olmaqla, bir neçə istisna olmaqla parlamentə düşən insanların böyük əksəriyyəti ora yaramayan adamlardır. 4 dəfədir, 5 dəfədir parlamentə deputat seçirlər. Nə deməkdir bu? Bunların alnına yazılıb ki, deputat olsunlar və bu 4 dəfə 20 il eləyir bu. 20 il ərzində parlamentə deputat olubdur. Bugünə qədər də heç kəs ondan razı deyil. Bütün cəmaatın qarşısına çıxa bilmirlər. Bəzi deputatlığı onlarda 4-5 dəfə seçilən, 4-5 dəfə seçilənlərdən xalqın qarşısında çıxmırlar. Facebookdan, nə bilim, sosial şəbəkələrdən deyirlər ki, özümüz seçiləcək, sizin səsiniz mənə lazım deyil. Kimdir bunları seçən, kimdir bunlara bu haqqı verən? Niyə dövləti hörmətdən salırsınız? Dostlar, niyə salırsınız bu dövləti? Hər birimiz müvəqqətiyik. Amma bu dövlət qalmalıdır, bu dövləti təhlükə altına salmaq olmaz. Məndə belə bir qənaət yarandı ki, kimlərsə bu dövlətin taleyi ilə oynayırlar. Belə şey olmaz axı. Yenə də bu məsələnin üzərində düşünməlidir Azərbaycanın gələcəyini müəyyənləşdirən bir hadisə idi parlament seçkiləri. İndən sonra münasibət dəyişəcəkdir. Beynəlxalq təşkilatlarla münasibəti dəyişməli idi. Çox pis nəticə oldu. Yəni, xoşa gəlməyən bir nəticə oldu. Qarabağın azadlığına xidmət edəməyən bir nəticə oldu. Rəylər, Rusiyadan, MDB-dən gələn rəylər bildirirlər ki, oturanlar bildirirlər ki, çox əla keçdi, yüksək keçdi, saxtakarlıq eləyirlər, riyakarlıq eləyirlər. ATƏT-in rəyində açıq şəkildə bildirir ki, şəffaflıq kifayət qədər deyirdi, səslərin sayılması şübhə doğururdu, qeyri-demokratik məqamlar həddindən artıq çox idi. Yəni, bu niyə bizə belə rəy verməlidirlər, ATƏT niyə belə rəy verməlidir bizə? Niyə biz buna şərait yaratmalıyıq? Çox xoşa gəlməyən bir məsələdir. Nə idi bu məntəqələrdə? Hamısında dairələrdə, məntəqələrdə nəcə seçirdilər? Cəmaat, müşahidəçilər hamısı bunu görürlər. Ümid yaranmışdır. Fəal döyüşürdü insanlarımız. Hər birinə mən təşəkkür edirəm bizim dairəmizdə, digər üzvlərimizin dairələrini ümumiyyətlə. Bu seçkilərdə fədakarlıqla çalışan hər kəsə mən təşəkkür edirəm ki, Azərbaycan naminə çalışırdı o insanlar. O soyuq havada əziyyətlə səhər saat 7-dən 8-dən axşama qədər orada əziyyət çəkdirir. Hamısı mən təşəkkür edirəm ki, Azərbaycan naminə çalışırdı o insanlar. Gözlərinin qarşısında bunlar hamısı müşahidəçi də otururlar. Sayırlar ki, 100 nəfər, 200 nəfər, ən yuxarısı fəallıq 200 nəfərdir məntəqələrdə. Ən yuxarısı. Axşam açanda qutuları məlum olur ki, 500-600 nəfər gəlibdir göyə. Kimə lazımdır bu saxtakarı? Niyə buna şərait yaradırlar? Yenə də mən qayıdıram o məsələnin üzərinə ki, burada məsələ Qarabağ məsələsidir. Vacib məsələdir. Qarabağda təşkilatının sədrinə olan münasibət dairədə. Saxtakarlıq eləyir, kimsə seçilir,
Onu qoyuruq bir kənara, o bir məsələdir və ittiham edirik ona. Amma Qarabağza təşkilatının sədrinin rəhbərini niyə aşağılayırsınız? Qarabağ aşağılayırsınız. Qarabağ münasibəti göstərmək istəyirsiniz. Qulağını, gözünü açsınlar, eşitsinlər. Qarabağ Azadlı Təşkilatına olan münasibət Qarabağ olan münasibətdir. Qarabağ Azadlı Təşkilatının nümayəndələrinin, o cümlədən sədrinə olan münasibət Qarabağ olan münasibətdir. Bunu bilməyənlər ya xəbisdirlər, ya paxıldılar, ya dar düşüncəlidirlər, ya da həddindən artıq sadəlövdür və yaxud düşməndirlər. İllərdir Qarabağza təşkilatı mübarizə aparır. İllərdir bütün dünya Qarabağı Qarabağza təşkilatı ilə eyniləşdirir. Ağırlı insanlar bunu dəfələrlə bildiriblər. Qarabağza təşkilatına olan münasibət Qarabağ olan münasibətdir. Ona görə də biz burada yanlış bir nəticə demək istəmirəm mən, gəlmək istəmirəm burada. Amma belə göründü ki, bu hakimiyyətin Qarabağza təşkilatına olan münasibəti hakimiyyətin Qarabağ olan münasibəti idi. Və yaxud da dələduzlar ki, hakimiyyətin adından o saxtakarlığı həyata keçirilir onların bu münasibəti sərgilədilər. Və gördüyümüz nə oldu? Qarabağza təşkilatını aşağılamaq cəhd elədilər. Səsini kütləvi şəkildə oğurladılar. Bilərəkdən ki, səsini az göstərməklə ki, demək istəyirsiniz ki, xalqın Qarabağa münasibəti budur. Onu göstərmək istəyirsiniz. Ona görə bu erməni mövqeyidir. Bu erməni mövqeyidir. Biz bilirik mi, hansı məntəqədə bizə nə qədər səs verilibdir? Minimum bilirik. Yəni, yuxarısını seçilən hamısını biz rəyin nəzarət edə bilmərik. Amma minimum bilirik ki, nə qədər səs verilibdir. Və dəqiq bilirik ki, əgər o saxta bülletinlər atılmasaydı ora, Qarabağza təşkilatının nümayəndəsi sədri qalib gələrdi dairədə. O səslərin hamısını oğurladılar Qarabağza təşkilatının sədrinin səslərini. Qarabağa qarşı xəyanətdir bu. Buna nə demək istəyirsiniz? Kimisə gətirmişsiniz Dağlıq Qarabağın Azərbaycanlı icması. Dünənə qədər harada idi bu? Kariyeri qururdu özünə. Diplomat olmaq istəyirdi. Diplomat dində də Xarişlər Nazirliyində. Haradan səs çıxdı o boyda? Kim onu tanıyan Xankəndi dairəsindən deputat seçildi? Demək istəyirsiniz, budur Qarabağ. Deyir o Qarabağ. Dağlıq Qarabağın Azərbaycanlı icması deyilən qurumun özü saxta bir qurumdur. Onun rəhbəri də ondan saxtadır. Nədir? Bununla nə demək? Sabahları elə bir adamları Qarabağ adından yığırsınız ki, istənilən bir sənədə xəyanət eləsin, qol çəksin. Keçməyəcəkdir o. Keçməyəcək. Bugünləri Qarabağza Təşkilatı İdarə Heyətində bu məsələlər müzakirə olundu. Və sonda gəldiyimiz qərar ondan ibarətdir ki, Qarabağa andan bağlı suiqəst hazırlanır. Yəni bu Qarabağa bir suiqəst idi, zaqovarıdır bu. Və sabahları Qarabağa arxadan xəncər saplamaq istəyən insanlar ortadadırlar. Amma hər biri bilsinlər, Qarabağza təşkilatı buna imkan verməyəcəkdir. Öz gücü ilə bir təşkilat olaraq imkan verməyəcəkdir. Son nəfəsimizə qədər, qanımıza qədər vuruşacaq ki, Qarabağa heç kəsə hansı sənə qol çəkib verməsin. Sözümüz budur, hər kəs də bunu eşitməlidir, hər kəs də bunu bilməlidir. Belə, parlament seçkiləri ilə bağlı yenə də təkrar edirəm ki, mövqeyimiz ondan ibarət ki, parlament buraxılmalıdır. Parlamentin ömrü nə qədər qısa olsa, bir qədər Azərbaycanın xeyrinə olacaqdır. Bu parlament Qarabağ tələbi ilə yeni parlament formalaşmalıdır. Orada birinci addımından Qarabağ məsələsi qoyulmalıdır. Bizim mövqeyimiz bundan ibarətdir. Əgər bu parlamentdə Qarabağ məsələsi ilə bağlı məşğul olmayacaqsa, yenə də deyirik ki, ona görə biz deyirik ki, buraxılmalıdır. Və yeni bu düzgün seçilməlidir parlament və düzgün seçilmiş parlament birinci addımından, birinci təşəbbüsündən Qarabağla başlamalı idi. Bugünləri bizim Qarabağza Təşkilatı İdarə Heyətində məsələ müzakirə olundu və təklif verildi ki, parlamentə təklif olunsun, parlamentin üzvlərinə bildirilsin, hər tərəfdən bildirilsin. Və yenə də deyirəm ki, parlamenti seçilənlər özlərini bir neçə nəfər istisna olmalıdır, bir neçə nəfər. O günləri özünü intellektual qrupdan hesab edənlər biri deyir ki, mən seçilmişəm halal mandatda, niyə imtina edirəm? Səni heç kəs tanımır, mən bildirəm ki, heç kəs tanımır, sən niyə yalan danışırsan? Bizim ağıllımız, intellektualımız yalan danışırsa, özünü aldadırsa, başqasından nə gözləyək biz? Yenə də deyirəm ki, hamının gözünün qarşısında bir neçə mən dairədə həqiqi mübarizə getdi və orada seçilənləri mən təbrik edirəm ki, doğrudan da öz zəhmətləri ilə seçildilər. Yenə də ad çəkib, deyək ki, ehtiyac olmayan polemikaya girmək istəmirəm. O birisi deyək ki, bəs mən ehtiyac yoxdur. Hamı bilir, xalqın gözü tərəzidir. Yerdə qalanların hamısı təyin elədilər ora. Bunu hamı bilir.
Ona görə də bunlar yenə deyirəm ki, idarə heyətində Qarabağ təşkilatı idarə heyətində müzakirə təklif olunan variantlardan təkliflərdən biri ondan ibarət olduğu üçün parlamentin qarşısında buradan deyirəm mən, yəni birazdan ola bilər ki, rəsmi müraciətimiz də olsun. Birinci iclasda Qarabağ məsələsi müzakirə olunmalıdır. Parlamentin birinci iclasında Qarabağ məsələsi müzakirə olunmalıdır. Bir daha bu seçilən deputatları yoxlamaq istəyirik. Və deputatların hər birinə müraciət edirik ki, durun ayağa tələb edin ki, birinci iclasımızda Qarabağın taleyini müzakirə eləməliyik. Hansı adımlar atılacaq onu müzakirə eləməliyik. Onu eləməyəcəksiniz də, onda gedib orada azdan çoxdan inandığımız adamların da oturmağına ehtiyac yoxdur. Bax budur, bu sizin üçün bir lakmus kağızı olacaqdır, bir yoxlama olacaqdır ki, görək doğrudan da başlayırsınız, Qarabağla başlayırsınız parlamentin işini, yoxsa elə oturacaqsınız oradakı ki, sizə nə vaxtsa deyilsin, onu müzakirə edəcəksiniz. Parlamentdən bağlı hələli fikrim bundan ibarət ola bilər, suallar olsun, təzdən qayda. İki suallarımız, münasibətlərimiz var. Raiq Maksimov, salamlayır bizi, əleykəsəlam Raiq bəy. Qusardan dəstək və salamlar, çox salam Raiq bəy. Qusarlılar müharibədə də fəal məhlində iştirak ediblər. Qusar Qarabağda təşkilatın Qusar şöbəsinin sədri Nəriman bəy, Nəriman Pirəliyev çox cəsarətli bir insandır. Bu günlərdə elə Qusarda da ictimai cəhətdən də fəaldır. Haqsızlığın üstünə gedir. İnsanların haqqını müdafiə edir. Oradan da çox gözəl Qarabağın azadlığına dəstək var. Raiq bəy sağ olun, təşəkkür edirik. Araz Rəhimoğlu salamlayır. Əleykümselam Araz bəy. Hakimiyyət bu son seçki hoqqasına nə demək istədi? Araz bəy, mən suallarımda da bu məsələnin üzərində dayandım. Bu məsələyə qeyd elədim. Sual bizi düşündürür, narahat edir ki, pis nəticəyə gəlmək istəmirik. Hər halda biz istəmirik ki, hakimiyyət düzgün qərar qəbul etməlidir Qarabağla bağlı. Amma hələlik görünən odur ki, hakimiyyət Qarabağ bu parlament seçkilərinin birincisi bu saxtakarlığa yol verməklə Qarabağ işinə çox bir zərbə vurdu, əngəl törətdi. Ermənilər bundan sonra hər yerdə başlayacaqlar demək ki, bunlar bu cür parlament seçkisi keçirlərsə, bunlar hansı demokratiyadan və yaxud Qarabağda hansı proseslərdən danışa bilərlər, əgər Qarabağ Azərbaycan tərkibinə qayıdarsa. Orada da dilimiz gödək olacaqdır bizim ermənilərin qarşısında. Digər tərəfdən sağlam, düzgün parlament seçilsəydi, o parlament Qarabağ məsələsini daim gündəmdə saxlayardı. Mən seçki öncəsi seçkinin gelişində, təbliğat kampaniyası gelişində dəfələrlə bildirmişdim ki, mən parlamenti həm də ona görə düşmək istəyirəm ki, o parlament Qarabağ parlamentinə çevrilsin. Qarabağdan danışılan parlamentə çevrilsin. Qarabağı gündəmdə saxlayan parlamentə çevrilsin. Həm də onu mən dəfələrlə bildirmişdim. Amma bu seçilən deputatların içərisindən doğrudan mı Qarabağ məsələsini gündəmdə saxlayan deputatlarımız var? Çox böyük şübhə ilə yanaşıram. Çox böyük şübhə ilə. Nuraddin Bərgüşad salamlayır, Əleykümselam Muradın bəy. Hakimiyyətin Anadolu seçki oyununa münasibətiniz həm təşkilat rəhbəri, həm də namizəd kimi maraqlı olardır. Sağ olun, Muradın bəy, mən xeyir dedim məsələlərlə bağlı. Bir daha da sizin sualınızı cavablandırıram ki, həm təşkilat rəhbəri kimi çox narazı qaldı bu seçkilərdən. Obyektiv olmayan seçkilər keçirildi, qeyri-obyektiv seçkilər oldu. Ədalətsiz seçkilər oldu. Əksər dairələrdə, böyük əksəriyyətində dairələrin adamlar faktiki olaraq səs almadan parlamentə oturmaq hüququ qazandılar. Çox təəssüf edirəm. Namizəd kimi də mən bunu gördüm, öz üzərimdə gördüm. İncə digər dairələrdə izlədik biz. Və təklifimizi də mən çıxışını gelişinə verdim ki, Azərbaycanın rəhbərliyi bu məsələ ilə bağlı düşünməlidir, fikirləşməlidir ki, hansısa formada seçkilərin nəticələri ləğv olunmalıdır. Bu parlamentlə, bu rüsvaçı parlamentlə uzağa getmək olmaz. Yenə deyirəm ki, orada bir neçə nəfər öz gücünə düzgün seçki ilə seçilibdir. O adamlar parlamenti buraxılandan sonra da yenidən öz yerlərinə seçilə biləcəklər. Bəli, hər yerdə də bu seçkilərin gedişində də bu seçkilərin nəticəsi elan olunandan sonra bizə deyirlər ki, və bu parlamentin az qala 70% təzədən qayıtdı, seçildi, namizədliyini verdi. Və bu parlamenti özləri özlərinə səs vermişdi buraxılmaq üçün. Təzədən niyə qayıtdılar ora? Bunda burada məntiq yoxdur axı. Normaldır insanlar bu cür düşünürlər. Bunda cavabı yoxdur. İstəyirdi ki, bunu siz mənə yönəldirsiniz, amma bunu Azərbaycanın rəhbərliyi parlament seçkisini keçirən məsul şəxslər cavablandırmalıdırlar. Ceyhun Tağıyev salamlayır bizi. Əleykəssalam Ceyhun bəy. Seçkilərdə nələrin baş verdiyini xalq gördü. Sizə verilən səslərin oğurlanmasını Qarabağın azadlığına verilən səslərin oğurlanması kimi qəbul edirik. Sağ olun Ceyhun bəy, mənim çıxışımda da bu məsələlər dedim mən bu şəkildəkin. O münasibət Qarabağa olan münasibət oldu. Qarabağın azadlığına balta vurdular Qarabağda təşkilatın sədrinə və nümayəndələrinə münasibətlə. Biz bunu belə dəyərləndiririk.
İndi görək hadisələrin gelişini necə göstərəcəkdir, necə göstərəcəkdir, nəticə çıxaracaqlar bu prosesdən yoxsa yox, bəlkə biz səhv qənaətə gəlmişik, amma çox ciddi təhlükə, ciddi şübhələrimiz yaranır ki, Qarabağın taleyi ilə oynayırlar və Qarabağ deyənlərin səsini boğmağa çalışırlar. Qarabağ deyənin ortaya çıxmasına ehtiyat edir, parlamentə düşməsinə ehtiyat edirlər. Deməli, təhlükəli bir plan var hansısa ki, orada elə hansısa bir məsələ ortaya gələndə gözlərini yumsunlar, səs versinlər və ya qol çəksinlər Qarabağa xəyanət təhlükəsini hiss edirəm parlament seçkilərlə bağlı. Çox təəssüf ki, Ramil Əfəndiyev, bizlər millət olaraq bir araya gəlmədikcə daha çox saxta parlament və saxta prezident seçkiləri görəcəyik. Sağ olun, Ramil bəy, siz fikrinizə razıyam ki, bir araya gəlməliyik. Bir araya gəlməyin yolunu da biz deyirik, Qarabağ təşkilatı olaraq deyirik ki, Qarabağın azadlığı bizim təşkilatlanmamızdan keçir. Mən buradan hər kəsə müraciət edirəm. Qarabağ təşkilatına sıradan olan bir təşkilat kimi baxmayın. Hansısa bir alternativ sizə olan təşkilat kimi baxmayın, qısqanclıqla yanaşmayın. Bu seçkilərdə çox təəssüf ki, mən namizədlərin içərisində də Qarabağ təşkilatına qısqanclıqla yanaşan və başa düşməyən namizədlər gördüm. Məlumatlar bir gün də bizə daxil oldu. Süləbin İdarə Heyətində müşahidəçilərimizin dediklərindən ki, bəzi özünü demokrat adlandıran, müxalifət adlandıran partiyaların nümayəndələri, müstəqil namizədlər, hakimiyyətin nümayəndələri ilə sövdələşməyə getdilər Qarabağ təşkilatına qarşı, Akif Nağıya qarşı. Onun səslərini bir hissəsində onlara uğurladılar, onlara verdilər. Yəni, bu çox xoşa gəlməz bir hadisədir. Hər kəs Qarabağ təşkilatını ciddi və bir mərkəz kimi qəbulləməlidir. Biz varıq, ciddi mərkəz olaraq varıq və hər kəs də Qarabağda mübarizə aparır ki, aparırsa burada olmalıdır. Və yaxlar bir nəfər sosial şəbəkələrdə biraz ironik ifadələr işlətmişdi. Başa düşmür. Anlamırlar bu insanlar. Balaca xırda maraqlarından çıxış edirlər. Amma bizim də mövqeyimiz ondan ibarətdir ki, birincisi Qarabağın azadlığı naminə Qarabağ təşkilatı ətrafında hər kəs birləşməlidir. Ramil bəy deyir ki, hamı millət birləşməlidir. Mən razıyam sizinlə, birləşmə olmalıdır. Amma burada söhbət ondan gedir ki, birləşmək üçün bir mərkəz olmalıdır. O mərkəz də Qarabağ təşkilatıdır. 25 ildən çox bir dövr ərzində fəaliyyəti ilə Qarabağ təşkilatı bunu göstərir ki, məhz Qarabağ təşkilatının ətrafında hər kəs birləşməlidir. Hamı birləşməlidir. Qarabağın nicatı buradan keçir, ictimai xətlə. Oldu, bu məsələləri davam etdiririk. Digər bir məsələ ilə bağlı keçirik ön söz rubrikamıza. Ötən həftə Bəxtiyar Hüseyin Ağa oğlu, Akif müəllim haqqınızı tələb edin. Prezident deyir ki, namizədlər Azərbaycan xalqı narazı olsa səslərini ucaldarlar. Bu qədər video materiallar var. Haqsızlıqlara etiraz etməyən xalq məncə məhvə məhkumdur. Sağ olun Bəxtiyar bəy, təşəkkür edirəm mən sizə, düzgün mövqedir. Etirazımızı bildiririk, buradan da çıxışımızı da bildiririk, başqa formalardan da bildiririk, açıqlamalar da veririk, müəyyən proseslər də gedir, bildirilməlidir. Bəlkə siz deyirsiniz, prezident belə deyir ki, xalqın narazılığı yoxdur, Mərkəzi Seçki Komissiyası deyir ki, şikayət daxil olmayıbdır. Ona görə də hesab edirik ki, hər kəs namizətdə bir növə partiyalar, partiya nümayəndələri, siyasi işlə bunlar məşğuldurlar. Müraciətlər olmalıdır, əsaslandırılmış müraciətlər olmalıdır, faktlarla əsaslandırılmış müraciətlər olmalıdır. Fuad Qəhrəmanov, Akif müəllim, seçkilər tamamilə saxtadır. Buna susmaq olmaz. Bəs heç cürə mümkün deyil. Deyil ki, qocalar evi tezdən fəaliyyət göstərsin. Sağ olun, Fuad bəy, təşəkkür edirəm. Mövqeyimiz üstə düşür. Siz qocalar evini dediniz, mən canlı meyitlərdən ibarət parlament deyilim onların adına. Və bunu hakimiyyət hansı məntiqlə bunu formalaşdırır, heç başa düşülən deyil. At çəkib deyən insandır, şəxsiyyəti var, ətrafı var, təhqir eləmək istəmir. Amma bu insanlar özlərini hörmət eləmirlər. Özü-özünə hörmət eləmək istəmir ki, sən bu qədər orada oturmuşsan, heç nəyə qabiliyyətin çatmayan bir adamdırsan. Sən təzədən hansısa yolundan, hansısa vasitəyini təzədən qayıt parlamentdə oturursan. Belə. Nəsimi Qadaşov. Salamlar, əleykissalam, Nəsim bəy. Bu dəyərli ziyalımız Vətəmir Qasiyyədir, bu saxtakar seçkilər baykot olunmalıdır. Siz nə etmək istərdiniz? Baykot eləmək seçkilərin əvvəl olur. Baykot mənə əleyhinə olmuşam, həmişə. Çıxış yolu deyil, istənilən halda döyüşməliyik. Və mən əslində deyərdim ki, bizim əksər partiya nümayəndələri, yəni bir hissəsi partiyaların
tutaq ki, Azərbaycan Xalq Cəbhəsi partiyası boykot elədi, yanlış mövqeydi mən hesab edirəm və digər partiyalar. Sən partiyasansa girməlisən, döyüşməlisən, döyüş meydanında göstərməlisən, mübarizə aparmalısın. Nə qədər saxtakarlıq olsa da, onların bəziləri deyə gördünüz demişdi siyahı ilə. Siz ona şərait yaratdınız. Siz seçkilərdə iştirak eləməliniz, ona şərait yaratdınız. Özünüzü nə haqqını sayırsınız burada? Partiyasından girərdin o saxtakarlığın qarşısını almaq üçün canınla, qanınla vuruşardın orada. Yəni o partiyalarda mən deyək ki, bölgeyini düzgün hesab eləmirəm. Seçkiyə qatılan partiyaların içərisində demək olar ki, mübarizə aparan partiya olmadı. Sakit şəkildə oturub gözləyirlər ki, saflaşdırma nə vaxt qutaracaqdır. Bu partiyaların da mövqeyin başa düşmədi. Yəni partiyalar birinci növbədə mübarizənin önündə getməlidirlər. Mütəşəkkil siyasi qurumlardır. Biz təşkilat, ictimai təşkilatıq. Və bizim məqsədimiz seçki deyil, partiya seçki üçün yaranıbdır. Seçkilərdə partiya iştirak eləməlidir, fəal iştirak eləməlidir. Qanlı qaşığa qoymalıdır. Yəni təşkilat, ictimai təşkilat, Qarabağda təşkilatı özünün funksiyası var. Biz seçkilərdə kifayət qədər vaxtımızı itirdik orada. Deyərdik ki, hədər yerə. İndi seçkilərdən sonra da təzədən biz burada seçki davasını davam edək, ora məhkəməyə müraciət edək, bura müraciət edək. Eləsinlər bizdə qoşları olur. Amma qabaqda önünə həmin o siyasilər getməyə. Nə demirik Qarabağ məsələsi ilə bağlı? Öndə biz gedirik, güllə birinci bizə deyəcəkdir, siz arxamıza gəlmirlər, arxamıza gəlmirlər. Elə deyirlər ki, hər şey Qarabağda təşkilat eləməlidir. Belə. Aytəs Əmraslanova, salamlı, əleyküm salam. Məncə bu seçkilərin nəticələri mütləq ləğv olunmalıdır. Sağ olun, Aytəs xanım, təşəkkür edirəm. Sizin mövqeyinizi bölüşürəm. Seçkilərin nəticələri ləğv olunmalıdır və hər kəs də, hər yerdə də bu səslər səsləndirilməlidir. Hər yerdə deyilməlidir bu fikirlər ki, parlament seçkilərinin nəticələri ləğv olunmalıdır saxta bir seçki kimi. Bu hər fikir hər yerdə deyilməlidir. Hamı bunu eşitməlidir. Bilməli, bu tərəfindən çıxış eləməlidirlər. Bu parlament buraxılmalıdır. Yeni və daha fəal, daha dəyərli millətimizə, dövlətimizə layiq bir parlament formalaşmalıdır. Bu hər yerdə fikir səsləndirilməlidir. Hər yerdə deyilməlidir. Bir axı təşkilatların qarşısından qaldırılmalıdır. Azərbaycan hakimiyyətinin qarşısından qaldırılmalıdır. Yol budur. Bu cür biyabıçı parlamentinə dövləti irəli aparma olmaz, yenə də Qarabağın azadlığına nail olunmaz. Fikrimiz bundan ibarətdir. Yenə də biz daha çox parlament seçkilərindən danışdıq, digər məsələlərə fikir ayırdıq, diqqət yetirdik. Amma hər bir işimiz, hər bir proses Qarabağın, Azərbaycanın bir nömrəli problemidir, əsas problemidir. Qarabağın işğaldan azad olunması, ona yönəlməlidir, ona xidmət eləməlidir. Hesab edirik ki, parlament seçkiləri Azərbaycanın azadlığı, Azərbaycanın maraqlarına xidmət eləməlidir, Qarabağın azadlığına xidmət etməlidir bu seçkilər.